Yalnız xeyir. Futbol üzrə Nyubank Premier Ligasının ilk turunda oyunlar keçirilib. Açılış turu çərçivəsində nəzərdə tutulmuş 6 maçdan 5-i baş tutub ki, burada da sensasiya qeydə alınmayıb. Futbol üzrə 20-ci Azərbaycan Çempionatının ilk qələbəsi Kəpəzdən gəldi. Qərb təmsilçisi Yunban Premier Ligasının debutantı Rəvanı çətinliklə məğlub etdi. Paytaq klubu 2 dəfə hesabda önə çıxsa da, son dəqiqələrdə Ceyhun Sultanovun dublu Kəpəzdən 3-2 hesablı qələbəsini rəsmiləşdirdi. Tarixində ilk dəfə olaraq Premier Ligaya vəsiqə qazanmış Sumqayıt şəhər klubunun siftəsini isə Xəzər Lənkəran korladı. Lənkəranlar doğma divarlar arasında Gənclər şəhər təmsilçisini 2-1 hesabı ilə üstə elədilər. Inter isə Tovuzun Tron klubunu 1-0 hesabı ilə məğlub etdi. Açılış turunun darmadağını isə Azal klubunun aksivindədir. Təyyarəçilər səfərdə Simurgun qapısından 3 cavabsız top keçirdi. Azarkeşlərin gol görmədiyi və qalibin müəyyənləşmədiyi yeganə qarşılaşma Qəbələdə baş tutdu. Burada yerli komanda Bakının eyni adlı klubu ilə sülh bağladı. Beləliklə Azal, Kəpəz, Xəzər Lənkəran və Inter ilk turu qələbə ilə başa vurdular. Bakı ilə Qəbələnin birinci turda qazancı 1-1 oldu. Rəvan, Sumqayıt, Şəhər, Turan və Simurg isə çempionata məğlubiyyətlə başladılar. Qarabağla Neftçinin də hesabında xal olmasa da, onlar ilk turda ümumiyyətlə meydana çıxmadılar. Buna səbəb isə Ağdamların Avroliqadakı çıxışı olub. İnba Premier Liqasının ikinci turunun oyunları isə avqustun 13-ü və 14-ü keçiriləcək. Qərəq Yasov, AYNES. Futbol üzrə Almanya çempionatının birinci turunun oyunları arxada qalıb. Açılış turunun sensasiyası Münhendə qeydə alınıb. İngiltərə Superkuboku çərçivəsində baş tutmuş Manchester derbisini isə qırmızı şeytanlar qazanıb. Yay transfer dönəmində heyətini yetərincə gücləndirmiş Münkenin Bayern klubu gözlənilmədən doğma divarlar arasında Mönchengladbach Borussiyasına məğlub olub. Oyun Münkenlərin üstünlüyü şəraitində keçsə də qonaqların təşkil etdiyi nadir əks hücumlardan biri qolla nəticələnib. Bir saatin tamamında Igor De Camargo Manuel Neuer qabaqlayaraq topu Bayernin qapısından keçirib 1-0. Buraxılmış qoldan sonra hücumlarının kəsərini bir qədər də artırmış Münkenlər qol vura biliblər. Lakin bu epizodda hakim səhvən Thomas Müllerin oyundan kənar vəziyyətdən fərqlərini bildirərək qolu qeyd almayıb. Və nəticədə Bayern München Bundesliga-ya minimal hesablı məğlubiyyətlə başlayıb. Ötən mövsümün sensasiyalarından olan Mainz isə ilk turda Leverkusen Bayern'i məğlub edərək bu ildə asan yem olmayacağını nümayiş etdirib. Karnavallar 32-ci dəqiqədə hesab açıblar. Daha doğrusu qonaqların çərçivə qoyucusu Fabian Giffer, Sami Allagui üçün fərqləmə imkanı yaradıb 1-0. Sona yaxın Leverkusenlər hamılıqla irəli atılsa da bu dəfə də gol məhz onların qapısına vurulub. Bayern'i bu dəfə də öz futbolçusu yıxıb. 86-cı dəqiqədə Ömər Torpağın avtogolu oyunun yekun nəticəsini müəyyənləşdirib. Mainz 2, Bayern Leverkusen 0. İngiltərədə isə ölkə Superkubok oynanılıb. Dumanlı Albion ən güclü komandası uğrunda Manchester'ın 2 klubunu baş aparıb. Maçın ilk hissəsi şəhərlərin benefisiyle yata qalıb. 38-ci dəqiqədə Julian Lescott sisini hesabdönə çıxarıb. İlk yarının son saniyələrində isə Edin Dzeko baxımlı qolla komandasının üstünlüyü topa yüksəldi 2-0. Fasədən sonra isə şov göstərmə növbəsi qırmızı şeytanlara çatıb. 52-ci dəqiqədə Chris Smalling buraxılmış qollardan birinə əvəzin çıxıb. Bundan 6 dəqiqə sonra isə Nani şansları yeniləşdirib 2-2. Hamı əsas vaxtın bu hesabla başa çatdığını düşündüyü bir vaxt səhnəyə yenidən Nani çıxıb. Portuqaliyalı yarımdafiəçinin 90-cı dəqiqədə vurduğu gol Manchester United'ə həm 3-2 hesablı qələbə, həm də İngiltərə Superkubokunu qazandırıb. Gərək Giyasov, AYNES. Şahmat üzrə Beynəlxalq Baku Open turnirinin qalibini müəyyənləşdirmək üçün iddialı zəka sahibləri Novxanaya toplaşıblar. 3 turdan sonra liderlər qrupu bir qədər də seyrəkləşib. İsveçə sistemi ilə keçirilən şahmat üzrə Beynəlxalq Baku Open turnirində 16 ölkənin 20 şahmatçısı qələbə iddialıdır ki, onlardan da 7-si Azərbaycanı təmsil edir. Bugün yarışda 3-cü turun görüşləri baş tutub. Yığma komandamızın lideri Şəhriyar Məmmədyarov digər şahmatçımız Sərxan Quliyevi mat edərək mövqeyini yaxşılaşdırıb. Raub Məmmədov isə Gürcüstanlı həmkarı Goyaz Nigalidze eyni aqibəti yaşadıb. Beynəlxalq Grassmeister Eltaç Səfərli bu tur Rusiyalı Grassmeister Dmitri Andreykinlə heç-heçə oynayaraq Xalkisi ilə üzləşib. Anar Allahverdiyevlə Sənan Dövlətov isə qələbətlə barışıb. Qeyd edək ki, avqustun 14-ünə dək davam edəcək turnirin qalibi şəxsi büdcəsini 10.000 dollar məbləğində zənginləşdirəcək. Kənan Hakimov, Vüsal Cəfərov, AYNES. Güləşin sərbəst dövrünü seçmiş bahadırlarımız da Qubada məskunlaşıblar. Komandamız Olimpiya lisensiyalı dünya çempionatına Quba Olimpiya kompleksində hazırlaşır. Bunun üçün sərbəst güləşçilərimizin ixtiyarında cəmi 22 gün var. Bu müddət ərzində 17 sərbəst güləş ustamız Quba Olimpiya kompleksində taktiki və texniki göstəricilərini atacaqlar. Komanda rəhbərliyi ilk növbədə güləşçilərin fiziki hazırlığına diqqət yetirir. Yığma komandanın böyük məşqçisi Firdovsi Umudov sentyabrın 12-18 aralığında Türkiyənin İstanbul şəhərində keçiriləcək dünya çempionatında da yetirmələrindən uğurlu nəticə gözləyir.
ulu öndərimizin xatirəsinə əsr olmuş Qızıl Qran Prix turnirinin final mərhələsindən biz heyətimizi seçdik. Artıq dünya çempionatına bizim heyətimiz məlumdur. Komandamızda Avropa dünya çempionları və olimpiya oyunlarının mükafatçısı idmançılarımız var ki, onlar təlim məşq toplanışlarını, məşq proseslərini davam etdirirlər. Xatırladaq ki, ötən il Moskvada keçirilən dünya çempionatından sərbəst güləşçilərimizin qazancı bir qızıl, bir gümüş və iki bürünc medal olub. Komanda hesabında isə güləşçilərimiz çempionatı ikinci yerdə başa vurublar. Qeyd edək ki, olimpiya lisensiyalı dünya çempionatında birinci, beşinci yerləri tutacaq güləşçilər 2012-ci ildə Londonda keçiriləcək yay olimpiya oyunlarına vəsiqə qazanacaqlar. Namiq Abbasov, Aytəkin Alxaslı, Rəşad Rəşidov, Aynes. Dumanlı Albion'da yeni yetmə avar çəkənlərin dünya birinciliyi başa çatıb. Yarışın ilk günü uğurla çıxış etmiş avar çəkənlərimiz bu üstünlüyü sonradakı qoruyub saxlaya bilməyiblər. Böyük Britaniyanın Eton şəhərində keçirilən yeni yetmələrin dünya birinciliyində ən yaxşı göstəricimiz 10-cu yer oldu. Bir nəfərlik qayıqda 2000 metr məsafəyə yarım final yürüyüşündə ilk üçlükdən kənarda qalan Boris Yotov yalnız B finalında 7-12-ci yerlər uğrunda mübarizə aparıb. 16 yaşlı avar çəkənimiz bu yürüyüşdə finişə 7:27.93 nəticəli 4-cü çatıb. İmumi hesabda isə Boris Yotov ilk dəfə qatıldığı dünya birinciliyini 10-cu pilədə başa vurub. Qardaşxan Hüseynli Kamal Xanlarov duvetidə 2 nəfərlik qoşa avarlıq qayıqla eyni ilə 2000 metr məsafəyə yürüyüşdə iştirak edib. Cütlüyümüz D finalında finişə 7:10.74 çataraq ümumi hesabda 22-ci yerə kifayətlənməli olub. Namiq Abbasov, Aynis. Bizdən bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.